50 manata düşüblər, 40 manata. Görürsüz? Hər tərəfində belə ağac naxışları var. Qəşəngdir bax bu cür. Qızlar 2230-luq duvıq süphanəsi 2 nəfərliyi. 40 manata düşüblər. Üz material qızlar sətin kimidir bax belə. Gördünüz? Və sərin material var qızlar. Yüngül, nazik qızlar yay örtüyüdür. Bax belə qəşəng. Qırağı da baxın bu cür kantı var hər tərəfdən. Üç tərəfindən qızlar görürsüz bax belə kantı. Baxın bu cür. Hər iki üzü də elədir qızlar. Baxın bu tərəfinə. Ramaşka da var. Gün nə qəşəngdir qızlar. Yaz abı havalıdır. Belə qəşəngdir. Bir bu naxışlı qızlar. Qoyum bunu qatlayım. Yüngüldür, rahatdır qızlar. Atın maşına yuyun, heç nə olası deyil. Həm qırağı kantı var, sırıqlar da üstündə var. Həm də qızlar yumuşaqdır da, materialını da çox bəyənəcəksiniz. Bax belə.